həyatda qarşıma qoyduğum ən böyük məqsəd Nobel mükafatı qazanmaqdır. Enerji layihəsini, hansı ki bu yağışda enerji alan cihazdır, yağışlı bölgələrin ucqar ərazilərindəki insanların enerji problemini həll etmək üçün işlədik. And generates electricity through the motion created by the wheel. Then this amount of electricity stored in the accumulator for the further implementation. At the same time, energy can be used for lighting street lamps. Rayan Karmalova from Azerbaijan. Rayan, please stand up. You all won't believe this, but Rayan is just 15 years old. Bu summit mənim həyatımın dönüş nöqtəsi oldu. Və bu summitdə olduğum müddətdə mən elə hesab edirdim ki, mən öz xəyalımdayım. Çünki mən həmin xəyalı neçə, bəlkə neçə illərdir öz beynimdə qururdum. Uğuruma görə prezident mükafatçısı oldum və hal-hazırda da prezident mükafatçısıyam. Hey, yadıma düşdü. Qarşınıza çıxan maneələrdən həvəsdən düşməyin, uğursuzluqlardan həvəsdən düşməyin. Çünki ən böyük uğurlar uğursuzluqlardan gəlir. Belə-belə işləyir.